uşağın hardasa 5 yaşı olardı. Uşaqda ürək döyüntülərində nəsə pediatr müayinəsi zamanı ürək döyüntüləri xoşuna gəlməmişdi həkimin. Biz də İmişli rayonunda klinikaların birində getdik, müayinə elətdirdik. Orada da uşağın ürəyin döyüntülərinin aşağı olduğu yəni bilindi kardioloji müayinə zamanı və bizi şəhərə həkimə göndərdilər. Uşaq çörək yemirdi, sınıxırdı, tez-tez xəstələnirdi, belə, bax bu vəziyyətləri alırdı. Çox çəkdirilirdi ki, yedizdirək mümkün olmurdu. Biraz bu uşağın yeməyində, xarakterində müəyyən çətinliklər var. O vaxtki durumuna əsasən əməliyyata ehtiyac duymurdu həkimlər. Lakin bir neçə gün bundan əvvəl uşaqda bayılma baş verdi. Həkim müəyyən əlamətləri bizə demişdi ki, yəni bu əlamətlər olarsa dərhal gətirərsiniz, biz bu uşağı müayinə eləyərik. Müraciət etdiyi vaxt ürək vurğularının sayı təxminən 34-38 və uşağa təcili olaraq elektrokardiostimulatorun implantasiyası lazım olmuşdur. Bayılma oldu deyə biz də müayinəyə gətirdik və doktor da belə qənaətə gəldi ki, EKS qoyulmalıdır, açıq əməliyyat olmalıdır. Uşaq artıq əməliyyat olundu, kardiostimulator implantasiya oldu və hal-hazırda uşağın ürək vurğularının sayı təxminən 100-110 və öz yaşlıları kimi artıq sağlam həyatına qayıdır. Bu uşaq əməliyyat olunub sağlam vəziyyətə qayıdandan sonra babayam da ağladım. Evdə bütün adamlar belə prijoniya keçirtdi, narahat oldu. Narahat o mənada oldu ki, yəni biz sevindik ki, uşaq sağaldı. Uşaq həyata qayıtdı. İcbari tibbi sığortanın köməyi nəticəsində bax bu uşaq həyata qayıtdı. Yoxsa əvvəlki vəziyyətə qalsaydı, bəlkə də mənim gücüm çatmazdı bu uşağı sağaltmağa. Köməklikdə vasitəsi olan, o köməkliyi həyata keçirən bütün qardaşlara, bacılara, dövlət işçilərimizə, dövlətə öz minnətdarlığımızı bildiririk.